Vəfa Əliyeva işləri haqqında da söz açıb. Dünən bura 25 nəfər adam gətirilib. Əksəriyyəti də həkimdir. Hal-hazırda mən bir xanımla 2 nəfərlik otaqda sistemin altındayıq. Deyirlər ki, yoluxan həkimlər çoxdur. Həkimlərin yoluxması normaldır. Özümü psixoloji cəhətdən diri saxlamağa çalışıram. Allaha şükür, dövlətimiz hər cəhətdən kömək edir. Dərmanlarımız, təhsilatımız, savadlı həkimlərimiz var. Əgər hər şey yaxşı olsa, 14 gün sonra buraxacaqlar.